ötən ay Azərbaycandan Türkiyəyə qeyri-neft məhsullarının ixracı 2 dəfədən çox artıb. Bu xəbərlə bağlı isə ətraflı məlumatı hazırda bizimlə canlı bağlantıda olan əməkdaşımız Nuranə İbrahimli təqdim edəcək. Bir daha hər vaxtın xeyri olsun Nuranə. Hansı məhsullarda artım qeyd alınıb və nə qədər qeyd alınıb? Bir daha hoş gördüyü Aynur, ümumiyyətlə sentyabr ayı ərzində qeyri-neft ixracı üzrə Azərbaycanın gəlirləri 223,189 milyon Amerika Birləşmiş Dolları təşkil edib ki, onun da 44,9 milyonu yeyinti məhsullarının payına düşür, 178,9 milyonu isə qeyri-yeyinti məhsullarının payına düşür. Burada eyni zamanda sənin indi çatdırdığın xəbər də var ki, Türkiyədə qeyri-neft ixracı məhsulları ilə bağlı da artım var, 2 dəfədən çox artımdan söhbət gedir. Ümumiyyətlə istəyirik ki, bu məsələ ilə bağlı ətraflı məlumatı bizə İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin şöbə müdiri Nicat Hacızadə təqdim eləsin. Nicat Bey, hoş gördüyü sizi. İxracla bağlı daha ətraflı məlumat almaq istəyirik sizdən. Bildiyiniz kimi, cari ilin 9 ay ərzində Azərbaycanın qeyri-neft ixracı 10%-dən çox artmışdır və nəticə itibarilə 2,4 milyard ABŞ dolları təşkil etmişdir. Ümumilikdə ötən dövrlə müqayisədə əhəmiyyətli bir dəyişikliyi biz müşahidə etmirik. Belə ki, həm mal və məhsullar nöqtəyi nəzərdən məsələ yanaşsaq, həm də coğrafi nöqtəyi nəzərdən 2023-cü ilin yanvar ayından bu zamana qədər olan deməli, ixrac məhsul və coğrafi ixrac deməli, məkanları olduğu kimi demək olar ki, qalmışdır. Məhsullarımızın tərkib hissəsində ilk onluqda müəyyən dəyişikliklər təbii ki, olur. Sadəcə olaraq bu dəyişikliklər əhəmiyyətli səviyyədə digər məhsullarla, yəni ilk onluqdan, ilk 15-likdən digər istiqamətli məhsullarla yer dəyişmə etməmişdir. Əsasən bildiyiniz kimi 9 ay müddətində Azərbaycanda elektrik enerjisi, qızıl və pomidor ilk 3-lükdə yer almışdır. Xüsusilə də elektrik enerjisi bildiyiniz kimi ötən ilin yekunundan etibarən əhəmiyyətli surətdə artmışdır və kumulyativ hesabla biz baxdıqda yenə də Azərbaycanın 9 aylıq ixracının əsas təkan verici qüvvələrindən biri elektrik enerjisidir və təbii ki, digər yerlərdə aqrar və aqrar sənaye məhsullarında biz payını görürük. O cümlədən qızıl da vurgulamalıyıq ki, qızılın əsas ixrac coğrafiyası İsveçrə Konfederasiyasıdır. Ölkələr üzrə isə baxdıqda da yenə hər hansı bir ciddi bir dəyişikliyə müşahidə etmirik. Rusiya Federasiyası və Türkiyə Cumhuriyyəti bizim qeyri-neft ixracında ilk iki mövqədə ənənəvi mövqeyini qoruyub saxlayır. Bundan əlavə İsveçrə Konfederasiyası mən qeyd etdim ki, qiymətli metallar üzrə Gürcüstan və Qazaxıstan Azərbaycanın ilk beşliyində, ixracının beşliyində yer alır. Və xüsusilə də biz aqrar sənaye məhsullarının tərkib hissəsinə baxdıqda burada da yaxşı nəticələr müşahidə edə bilirik, artım faizləri müşahidə edirik. Bunu xüsusi olaraq nəyə görə vurğulayıram? Çünki bildiyiniz kimi Azərbaycanın əsas hərəkət verici, deməli, ixracının əsas belə təkan verici hissələrindən biri aqrar məhsullardır. Amma son illər xüsusilə də dövlət başçısının deməli, bu istiqamətdə atdığı addımlar, Azərbaycanın sənayeləşmə meyillərinin daha da sürətlənməsi, xüsusilə də Azərbaycanın həm yerli istehsalında, o cümlədən ixracında deməli, sənaye məhsullarının çəkisinin artmağına birbaşa təsir göstərmişdir. O, təbii ki, Azərbaycanda həm də aqrar sənayenin deməli, həm istehsalının, həm də ixracının artmasına gətirib çıxartmışdır. Nəticə etibarilə bütün bunlar Azərbaycanın həm ticari sektorundan xüsusi artımına deməli, dəstək olacaq və də ilin sonu üçün Azərbaycanın ticari ümumdaxili məhsulunun daha da yüksəlməsinə səbəb olacaqdır. Çox sağ olun, təşəkkür edirəm ətraflı məlumat üçün. Bir daha qeyd edək ki, həm sentyabr ayı ərzində, həm də ümumilikdə bu ilin 9 ayı ərzində ixracla bağlı ən son və geniş məlumatları nəzərinizə çatdırdıq. Bugünlük çatdıracaqlarımız bu qədərdir. Aynur, söz səndədir.